İbn Ömer radıyallahu anhuma deyir ki, Peygamber sallallahu aleyhi ve sellem benim çiynimden tuttu ve dedi: sen dünyada bir garip kimi veyahut da yol keçen kimi ol. Ve həmçinin İbn Ömer radıyallahu anhuma deyərdi ki, akşam olduğu zaman sabahı gözleme ve seher olduğu zaman da akşamı gözleme. Xəstəliyin üçün sağlamlığından istifadə et ve ölümün üçün də həyatından istifadə et. Bu hədis, bu söz bize bu dünyanın həqiqətini öyrədir. Bu dünyanın dəyərini ve ahiretin müqabilində bizim üçün necə bir yer olmasını bizə öyrədir. Sanki bu dünyanı elə bir formada Peygamber sallallahu aleyhi ve sellem vəsf edir ki, sadece bir keçid yeridir və yaxud da hər hansı bir ölkəyə getmişsən, qəribsən və əminsən ki, oradan qayıdacaqsan. Əminsən ki, orada qalmayacaqsan. Hər hansı bir işdən ötürü getmişsən və orada qəribsən. İnsanın halı bu dünyada belə olmalıdır. Hər bir halında Allahla görüşməyə hazır formada olmalıdır.